xeyir olsun. Dostlar, hər birinizi ekran qarşısında hoş gördük. Uşaqlar, bugün də bir-birindən maraqlı sujet və rubrikalarla qarşınızdayıq. Odur ki, ekrana yaxın əyləşin, birlikdə öyrənək və Nuray Hüseynin təqdimatında başladı. Devam edirik dostlar. İlk olarak verilişimizə ingilis dili rubrikası ilə başlayırıq. Bugün sizinle birlikte ev eşyalarının adlarını öğreneceğiz. Ekrana yakın eyleşin, birlikte öğrenin. House. Ev. This is my house. Bu benim evimdir. Roof. Dam. Roof. Window. Pencere. Window. Door. Kapı. Door. Garden. Bağ. Garden. Garage. Garaj. Garage. Living room. Konak otağı. Living room. Carpet. Halça. Carpet. Sofa. Divan. Sofa. Bookshelf. Kitap rafı. Bookshelf. Television. Televizor. Television. Edirik uşaqlar, sırada əl işimiz var. Biz əməkdaşlarımızla birlikdə Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinə yollanıb, dostumuz Zəhranın əl işini lentə aldıq. Həmin əl işini mən sizlər üçün təqdim edirik. Mən Rüstəmova Zəhra, Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin bu işçiliyi dərniyə üzvüyəm. Bugün sizlər üçün maraqlı bir bu işçiliyi düzəldəcəm. Dostlar, düzəltdim bu işçiliyə sırqadır. İndi isə sırqanın digər tayını hazırlamağa keçəcəm.
Dostlar, düzeltdiyim bu istiyalar hazırdır. Dostlar, 17 noyabr 1990-cı ildə üç rəngli bayrağımız Naxçıvanda yenidən ucaldıldı. Bu münasibətlə 15 saylı bağçanın balaca fidanlarının hazırladığı maraqlı bir rəqs nömrəsi var. Elə həmin rəqs nömrəsini sizin üçün təqdim edirəm. Neşələrin çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən, ey vətən. Dağlarına düşən şəhdən, çöllərinə əsən mehdən, doya bilmirəm, doya bilmirəm, ey vətən. Bir anamdan, bir de senden, bu dünyada, doya bilmirəm, doya bilmirəm, ey vətən. Tarihlerden tükenmezdir sadakatin, ey vətən, ey vətən. Dağlarına düşen şehden, çöllerine əsən mehdən, doya bilmirəm, doya bilmirəm, ey vətən. Bir anamdan, bir de senden, bu dünyada, doya bilmirəm, doya bilmirəm, ey vətən. İndi isə sırada hər birimizin can atdığımız və sevərək izlədiyimiz Nağıl Dünyamız rubrikası var. Mən həm sizin üçün, həm də üç saylı bağçanın balaca fidanları üçün Şöhrət Pərəst Qarğanın nağılını oxumuşam. Ekrana yaxın əyləşin, birlikdə izləyək. Dostlar, hər birinizi ekran qarşısında xoş gördük. Bugün biz 3 saylı uşaq bağçasında balaca dostlarımızla birlikdəyik. Mən dostlarımız üçün nağıl oxumağa gəlmişəm. Necəsiz uşaqlar? Yaxşı! Həmişə yaxşı olasınız. Bugün sizə nağıl oxumaq istəyirəm. Dinləmək istəyirsiniz məni? Bəli! Yaxşı, elə isə diqqətiniz məndə olsun. Nağılımıza başlayaq. Uşaqlar, nağılımızın adı Şöhrət Pərəst Qarğanın nağılıdır. Biri var idi, biri yox idi. Bir qarğa var idi.
Bir dəfə gözünün qurdunu öldürməyi qərarı alıb, uzaqlara uçdu. Bir həyətdə iki tovuz quşu gördü və onlardan xoşu gəldi. Siz kimsiz? Tovuz quşularıyıq. Tovuz quşuları cavab verdilər və qürurla quyruqlarını açdılar. Oy, necə də gözəl tükləri var. Qarğa fikirləşib, özünün yöndəmsiz qanatlarına baxdı. Bunların bəxti necə də gətirib? Həmin gündən qarğa tovuz quşlarının gözəlliyinə həsəd aparmağa başladı. Bir dəfə tovuz quşlarından birinin lələyinin düşdüyünü gördü. Yavaşca gedib götürdü və gizləndi. Növbəti günlərdə yenə də bir neçə lələk tapdı. Dörd lələk topladıqdan sonra onları quyruğuna yapışdırdı və yoldaşlarının qarşısında o tərəfə bu tərəfə keçməyə başladı. Qarğaların gülüşlərinin ardı arası kəsilmirdi. Bu qanatları o qədər yapışdırsam da, yenə də qarğa sanki qarğa. Amma loğa qarğa özünü sındırmadı və indi də tovuz quşlarının yanından ötdü. Əvvəlcə onlar qarğanı özlərindən biri hesab etdilər. Elə bildilər ki, onun başına nəsə iş gəlib və lələkləri tökülüb. Görələnmiş qarğa fikirləşdi ki, indi də tovuz quşu kimi mahnı oxusun və həqiqətən də mahnı oxudu. Amma onun qarqar səsini eşidincə çox qəzəbləndilər. Qarğanın oğurladığı lələkləri yoluşdurmağa başladılar. Nağılımız yekunlaşdı. Bəyəndiniz nağılımızı, uşaqlar? Uşaqlar, deyin görüm, qarğa nə etdi? Tovuz quşunun lələkləri yerə töküldü. Qarğa nə etdi? Onu topladı, özünə quyruq etdi. Bəli, mahnı da oxudu. Nə eləmək istəyirdi? Tovuz quşuya bənzəmək istəyirdi. Sizdə nə oldu? Bənzəyə bildi? Yox. Bənzəyə bilmədi. Çünki o hansı canlı idi? Yenə də qarğa idi. Tovuz quşu ola bilərdi uşaqlar? Yox. Ola bilməzdi. Afərin sizə. Dostlar, biz sizinlə sağollaşırıq. Növbəti buraxılışımızda görüşmək ümidi ilə özünüzə yaxşı baxın və bizi izləmədə qalın. Hələlik! Belə dostlar, bizə ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizinlə sağollaşırıq. Növbəti həftəyə qədər özünüzə yaxşı baxın deyirik. Növbəti həftə inşallah görüşmək ümidi ilə. Hələlik!